Teşekkür ederim hürmetli alimimizden. İndi ise hamının sevdiği Sadiye Aksakal Seyyid Mir Hüseyin Ağa'yı davet ederim yok çıkışı için. Buyursun. Bir salavat verin. Bismillahirrahmanirrahim. Hürmetli konaklar, aziz kardeşler, bu mukaddes ayın Ramazan el-Mübarek'in Allah'ın hayır bereket ayının münasibetiyle hamınızı tebrik ederim. Oruç namazlarınız kabul olsun derim inşallah. İslam dini bizim ahlakımızdır, bizim meneviyatımızdır, bizim terbiye mektebimizdir. Müqəddəs dindir, ali dindir, dinlerin axırıncısıdır ve dinlerin alisidir. Bütün dinler insanları terbiye, ahlaka davet edir. Ve biz de o müqəddəs yolu devam eləməkdə varıq ve son nefesimizə kadar bu yoldayıq. Yaradan Allah hamımızın bütün dinlerin, bütün milletlerin bir tane halikidir, bir yaradanıdır. Onun da peygamberler vasıtasından insanlara, milletlere teklifi insanları düz yol tutup düz yolu getirmektir. Ve eğer biz insan kimi insanlığı yerine getirmek istiyorsa her gördüğümüz işte gerek bir vicdanla hesaplaşaq. Haksızlığı kabul etmek bu cinayettir. Bizim meneviyatımıza, bizim ahlakımıza, bizim dinden aldığımız terbiyeye göre dinimiz ve onun yolu bizim canımızdan azizdir. Eğer bu mukaddes yola, eğer bu mukaddes aleme biz hansı dövrde, hansı zamanda hürmetsizlik görmüşüzsə ona sesimizi ucaltmışıq. Bizim məktəbimiz Kərbala məktəbidir. İmam Hüseyin aleyhisselam kim idi? İmam Hüseyin aleyhisselam Peygamberin balasıydı, onun sinəsində böyümüşdü. Ama İmam Hüseyinə təklif eləyəndə haqsız bir iş onu qəbul eləmədi. Və öz canının bu yolda qanının dökülməyini qəbul elədi, razı qaldı. Nəinki haqsızlığa baş əydi. Biz Gürcüstanda yaşayan Azərbaycanlılarıq, ama Azərbaycan xalqı böyük xalqdır. Gərək bu xalqa hörmət olunsun. Azərbaycan xalqı dünyada 50 milyona qədər vardı, yaşayırlar. Müxtəlif ölkələrdə yaşayırlar. Bizim Azərbaycan deyilən milli dövlətimiz var, orada 9 milyon bizim qanımız, canımız yaşayır. Kürdistan'da indi ne kadar kabul edirsiniz, 200 bin kabul edirsiniz, 300 bin, 500 bin her neyse burada Azerbaycanlılar yaşayır. Ve ben üzümü tuturam bizim hem devlet nümayendelerine hem bu halka ki Azerbaycan devletine meşe vermekle yanaşı konuşuluğa ve bu milletin hatırına çetin günlerde çiğin çiğine durup arka arkaya durup kardeş kimi öz hürmetini bildirip bu devlete. Kürdistan da bizim ana vətənimizdir. Biz anamızdan südü bu torpaqda əmmişik. Və bu dövlətin çiçəklənməyinə, gələcək xoşbəxtliyinə, gələcək gözəlləşməyə üçün hər nə əlimizdən gəlsə eləməyə hazırıq. Amma namusla, vicdanla. Bizim mənəviyyatımız tapdalanan yerdə biz narahatıyıq. Xalqımız narahatdır. 300 min bu cəmaat narahatdır. Və bizlərə müraciət edirlər ki, bu haqsızlık kimin tərəfindən olubdur? Yani bunu necə qəbul edirsiniz? Biz amma bizim hamısına cavab vermişik ki, səbr edin, biz bu dövlətin başında ədalətli insanlar da yanıqdılar, ağırlı insanlar da yanıqdılar və biz onlara müraciət eləmişik, onlara xaiş eləmişik və bir daha bu haqsız məsələyə baxsınlar. Yani əgər bir adam birinə hörmət eləmək istəyir, aparar özünün yanında bir iş verər. Amma dinin məsələsi dindarların, ruhanilərin işidir, gərək bunlarla hesablaşılsın. Bizim mənəviyyatımız var. Cismimizi terror edə bilərlər, bədənimizi öldürə bilərlər, amma ruhumuz azaddır. Heç kəs bizim ruhumuza daxil ola bilməyəcəkdir.
Gerek insan öz de Allah'la ve onun dininle her kim oynayıp belasını tapıq. Korkmak lazımdır Allah'tan. Her atılan adımda hayal eləmək lazımdır. Allah'tan çekinmek, Allah hamının biri bir Allah'ı var. Bütün dinlerin Allah'ı birdir. Ve hamıya da bir nəzərlə baxır. Harada hak var, ora hak nəzərlə baxır. Harada haksızlık, ədalətsizlik var, ora qəzəbinlə baxır. Çalışaq Allah qəzəbi bizlere yönelmesin. Dikkatli olmak lazımdır. Mən sizlerin bir daha bu, özlə bu Ramazan ayı Allah'ın mənəviyyat ayıdır, qonaqlıq ayıdır. 11 aydır karnınızın qonaqlığıdır. Yiyin, ne kadar istiyorsunuz doydurun karnınızı. Ama bu bir ay ruhun, mənəviyyatın qonaqlığıdır. Mən istəyirəm bu mənəviyyat ayında mənəviyyatımızla bir ay hesablaşaq. Oturaq bir vicdanımıza sual verək, gördüyümüz işlerle hesablaşaq. Allah'ı arada görək. İnsan, məsələn, çobana gətdinən sən universitetdə alim ol, profesör ol, dərsdir. O çoban gerek öz vicdanımla hesablaşsın desin ki, ben üniversitetin müəllim ola bilmərəm, ben alim ola bilmərəm, benim ləyaqətim yoxdur orada sınava. İnsanın özünün bir vicdanı olmalıdır, ləyaqəti olmalıdır. İnsanda bir Allah Teala insana təqva verir, paçılıq mənəviyyat verirdir. O mənəviyyatı əgər insan itirəndə dünyanın nəyinə satçı ucuz satıbdır. Heyf olsun ki insanlar mənəviyyatını ucuz qiymətə qara qəpiyə satırlar. Mən bir daha bu dövlətin başında oturan hörmətli rəhbərlərə üzümü tutub deyirəm, bu dövlətin içində biz ruhanilərdən yaxşı bunların vətəndaşı yoxdur. Bir daha diqqətlə bu cümləmə qulaq asın. Dövlət hər bir dövlət dövlətçiliyini qorumaq üçün hüquq mühafizə orqanları yaradır. Onlara silah verir, onlara maşın verir, onlara aylıq verir ki, mənim dövlətçiliyimi qoru. Amma biz nə silah istəyirik? Nə maşın istəyirik, nə aylıq istəyirik. Eləcə bütün xalqımızın, millətin qabağında deyirik, yaxşı dövlətdir, əqidəsi də düzdür, pozisiyası da düzdür, yolu da düzdür, qəbul eləyək, dəstək vuraq, səs verək. Yəni biz həm məsələ dəstəklənmişik, qeyrətlə, hörmətlə yanaşmışıq. Baxın, mənim o seçki qabağı kampaniyalarda çıxışlarım olubdur. Mən çox vicdanla, ədalətlə yanaşmışam. Yani, keçmiş o seçki qabağı kampaniyada demişəm, mənə deyiblər kimlərsə pisliklə demişəm, xeyr, mən tanımadığım adamı pisliyə bilmərəm. Mən Allahdan istəyirəm bir ruhani kimi, Allah özü seçsin, kim vicdanlı insan olacaq, burada insanlara hürmət edəcək, millətlərdə ayrı seçkilik eləməyəcək və gəlib yaxşı namusla, demokratik şəkildə, vicdanla, qeyrətlə rəhbəri eləyəcək, biz onu almışlayırıq. Allahdan istəyirik, o gəlsin, o rəhbəri eləsin. Bəli, bu öyrə oturanlara fırsat verilir Allah tərəfindən. Biz yenə alqışlayırıq, amma biz əminik ki, başda oturanlara bu ləyaqətsiz əməllər çatmıyıb ki. Biz hələ ümidliyik, məktubun cavabı da hələ gəlməyib ki. Gözləyirik məktubun cavabını və bilirik ki, bizim hörmətli ölkənin rəhbərindən biz layiqli cavabımızı alacaq. Və bu xalq da onu gözləyir. Və biz tankinlən, səbirlən, baxma burada 200-300-500 minlərlə varıq. Amma biz 50 milyonuq Azərbaycan xalqı. Və bizim bir dənə mənəvi dayağımız olan Azərbaycan dövləti var. Onun başında ağırlı insanlar durubdular. Onlar bizim xatirimizə bu dövlətə hər bir şey eləməyə hazırdırlar. Bizim xatirimizə, bu millətin xatirinə. Heç kimə borçlu deyirlər. Edirlərsə millətinə görə edirlər. Gərək millətə də hörmət olunsun. Millətin millətinə, ləyaqətinə toxunulmasın, mənəviyyatına toxunulmasın. Din bizim mənəviyyatımızdır, mənəvi aləmimizdir. Mənəviyyatımız öldü, bizim cismimiz öldü. Biz bunu qəbul eləmirik və bağışlanılmayan günah sayırıq bunu. Çox xahiş edirik bu işə bir daha diqqət yetirilsin. Bir daha sizin bu mübarək ayınızı təbrik edirəm. Hamıza can sağlığı, xoşbəxtlik arz edirəm. Əs-salamu əleykum və rəhmətullahi və bərəkatuh.